Salam əziz və hörmətli dostlar, necəsiz? Şükür olsun, günü-gündən Azərbaycanın zəfər xəbərləri gəlir, müvəffəq olmaq xəbərləri gəlir. Bu günləri videolar ki gəlibdir, tamam demək olar ki, cəli İranda yaşayan millətləri sevindiribdir. Bir nəfər hər nədən dolayı olursa olsun, əngizəsi mühüm deyil, onun o səbəbi mühüm deyil. Mühüm budur ki, çıxıbdır bir neçə yüz adamın qabağındakı, bunlar hamısı da idarədə işləyən adamlardılar. Müdiri kollardılar, muavinlərdilər, filanlar, bəhmanlar. Hamının gözünün qabağında bir ustandarı döyübdür. Mən bunun səsli videosunu eşitdim. Elə şapalaq vurur ki, o şapalağın səsi ustandarın səsinin neçə qat yüksəkliyindədir. Bu qədər çox ciddi bir məsələdir. Bu adam hər nə illət ilə vurubdur, mühüm deyil. Mühüm budur ki, bu Azərbaycanda birinci dəfə oldu. Azərbaycanlılar vurdular dövlətin baş məmuru. Yəni, ustandar deyəndə bu məmləkətdə dövlətin başı. Yəni, Azərbaycan məmləkətində, Şərqi Azərbaycan məmləkətində dövlətin başı ustandardır. Ustandarı vurmaq, yəni vəziri ya rəis cümhuru vurmaq deməkdir. Bu, bizim üçün bir zəfərdir. Mən bir titr yazdım. Əgər bu adam milli hərəkətdən olmuş olsa, bu adam əgər həbsə düşmüş olsa, əlbəttə deyiblər, mən inanmıram, bunlar üz üstündə, bunlar min üzləri var. Mən bağışlaram, amma bağışlamazlar. Yox. Əgər bu həbsə düşülsə, milli hərəkətdə mənsub olsa, milli hərəkətlərin amacları üstündə həbsə düşsə, mən bu adamın o müddəti ki, həbsidədir, mən bu adamın ailəsinin zindicanlığını təmin eləməyə öz ömrü qədər, ya əgər zorum çatmasa dostlarımızdan rica eləyərək, mən bu adamın ailəsini təmin elərəm. Dostlardan biri mənə yazdı ki, gəlin bir dənə kampeyn yaradın. O şey ki, mən 2-3 gündə yazıram ki, biz gərək tamam farsların o tabloların, yazıların, mücəssəmələrin aradan aparaq, buna bir kampeyn yaradın. Və bu kampeynə bir ad qoyaq. Hərə. Mənim fikrimə bu gəldi. Hər türk bir panfars və paniranist tabloyu xarablasın. Hər türk یک تابلو سمبل زبان فارسی رو تخریب بکند. Hər türk birdən olsun. Hər fəal birdən olsun. Hər vətənpərəst türk bir dənə tabloyu öz torpaqlarında ya farsların, ya kürdlərin, ya bəluçların, ya türkəmənlərin, ya ərəblərin, ya lorların torpaqlarında hər yerdə ki yaşır, orada heç olmasa bir tabloyu qərələsin. Buna dostlar bəlkə qoşulasınız, yayasınız mənim bu yazılarımı. Bəlkə dostlarınıza bunu yetirəsiniz və bu iş ciddi tutulsun. Bu silli işi bizə daha bir güc verəcəkdir. Mən inanıram ki, dostların biri şuxluq da olsa yazmışdı ki, Urmiyyədə gərək ustandarı, Qərbi Azərbaycanda ustandarı gərək ağacla döyərlər, şapalaq yetişməz. Mənim nəzərimə bu doğrudur. Bu doğrudur. Bu teröristi bir hərəkət deyil. Bunu yadınızda saxlayın. Biz özümüzdən müdafiə edirik. Biz kimliyimizdən, millətçiliyimizdən, millətimizdən, vətənimizdən, hüquqi haqlarımızdan, hüquqi haqq deyirəm, doğru haqq, yəni vaqei haqq deyirlər. Bunlar hüquqi haqqdırlar. İnsaniyyətimizdən və o şeylər ki, ləyaqətimiz var, ondan difa eləməyə məcbur. Çox sevinc olacaq ki, dostlar bu kampeynə bir ad qoyalar, yayalar və bu işi başlayarlar. Bu iş hər yerdə gələcəkdir. hər yerdə görünməlidir və dünya görməlidir ki, biz
türküq. Bir də dostlarım bir gözəl təklif vermişdi. Mən onu da burada deyim, sonra kitabımıza başlayaq. O da buydu, dostlarım biri deyir ki, hər kəs gəlir Təbrizə, hangi millətdən olur olsun. Yəni fars olsun, ərəb olsun, xaricəli olsun, daxili olsun, hər yerdə olur olsun. O adam ki gəldi türk bölgəsinə, bundan türk danışaq. Məcbur olsun ya türk öyrəşsin, ya dilmaş tutsun, mütərcim. Çünki xaricəlilər və farslar bilməlidirlər ki, bura İran deyil. South Azərbaycan is not İran demək bu anlamdadır ki, bura İran deyil. Bura İran deyilsə buranın dili var, buranın milləti var. Bu millət və bu dil gərək özün tamam əcnəbilərə, əcnəbi o adam ki, türk deyil, ona görsə də, ona bəlli eləyə. Hər kəs gəlsə deyər, bunlar niyə farsı danışmırlar? Çünki bunlar bir ayrı millətdirlər. Dostlar, icazənizlə mən kitabımızı oxumağa başlayıram. Türkçülüğün əsasları kitabı oxuyuruq. 90-cı səhifənin ortalarında qaldıq, əgər səhv eləmirsəm. Və o da keçənki bərnamə zahirən Instagram qabaqlarca icazə verirdi ki, adam 2 saatacan danışsın. İndi 1 saat olanda özü kəsir. Gözəl. Mən də 1 saat olanda kəsildiyi üçün nə sizlə həlallaşa bildim, nə də ki, eləyə bildim, oxuduğum yeri qutaram. Onun üçün yenə buradan başlayıram. Gedək görək haracan gəlir. Oracan oxuduq ki, üst-üstə az qalırdı qutaraq bu qisməti, əxlaqi türkçülüyə keçək. Rönesansdan sonra olur 3-cü paragraf, əgər iştibah eləməzsəm, bəli, 3-cü paragrafdan qalır ki, son paragrafdır bu bəxş, bu bölümün hissəsindən. Rönesansdan sonra Avropada hər millət estetik həyatının gəlişməsi sırasında belə hərəkət etdi. Rönesans dedik, yuxudan ayılmaq, o acılıqdan, o dövrdən, qaranlıq dövrdən keçməyə deyilir. Avropada hər millət, Avropa dediyimiz, yəni o millətlər ki, Avropalı hesab olurlar. Hətta Rusiya da Avropalı hesab olur, Amerika da Avropalı hesab olur, Kanada da. Hər millət estetik həyatının, hünər həyatının, həyat yaşam, ərəbcə sözdür, estetik də hünər anlamındadır. Gəlişməsi sırasında, gəlişmə inkişaf, ərəbcə sözdür, inkişaf, gəlişmə türkcədir. Tosə də ərəbcə sözdür, onun qalxınma da deyilir buna. Qalxınma ya qalxınma, qalxmaq. Yəni bir iqtisadi ki, ayağa qalxır, istir yola düşə. Buna da deyirlər qalxınma, yəni hərəkətə gəlmək. Tosəədən daha yaxşıdır qalxınmaq. Belə hərəkət etdi, o cür hərəkət elədi. Shakespeare, bilirsiniz, bir böyük yazardı. Yazarımış. Rousseau, valla, gərək beləsi oxunmaya, bu olacaq elə Rousseau. Türkiyədə bunu ehtimalən Rousseau deyirlər. Bilmirəm, amma bunun mən yazısına baxıram latincəsinə. Rousseau deyiləcəkdir bu. Goethe, bu da Almanlıdır. Shakespeare ingilislidir, yazardı. Rousseau Fransəlidir, əgər səhv eləmirsəm. Goethe də Almanlıdır. Kimi romantik dahilər. Bunlar romantik dedik, aşiqanə dövrünün adamları. Bunlar dahi. Dahi dedik adam ki, çox ağıllı, çox fikirli, taza bir sistem yaradan bir adama dahi deyilir. Həm xalq eğitimini almışlar. Bunlar nə eləmişlər? O dedi ki, xalq həman hərəkətə getmişdi. O nə idi? Dedi ki, xalqdan eğitim almışlar. Bunlar xalqdan eğitim. Eğitim dedik ki, ərəbcə təlimi tərbiyyətin, təlimin xüsusən türkcəsidir. Eğitim almışlar. Həm də əski Yunan latin tekniklərini mənimsəmişlər. Həm də ki, əski, yəni türkcədir, qədim ərəbcədir. O qədimi yerinə türkcə əski işlənir. Əski Yunan və latin dairə, təməddün dairəsində olan
teknikləri, hünəri teknik, incəsənət tekniklərin mənimsəmişlər, alıblar, elə bir şey özləri bunu yaradıblar. O cür bir duruma gətiriblər. Bu sayədə, sayə bilirsiniz, farscadır, onun türkçəsi də kölgədir. Bunun kölgəsində hər bir öz milləti üçün, yəni hər biri, o adamların hər biri öz milləti üçün həm milli adam olubdu, həm də gəlişmiş bir ədəbiyyat meydana gətirdi. Bunlar üçün də adını saçdıq. Bunlar bir ədəbiyyat meydana gətirdilər hərəsi. Gəlişmiş, tövsəə tapmış farscadır, amma onun yerinə qalxmış, yoxsa inkişaf etmiş, yoxsa çox yüksək bir ədəbiyyat öz zamanlarına baxaraq meydana gətirmişdi. İşte, indik belə oldu, türkçülüyün estetik proqramı da bu yönətəmlərin uygulanmasından ibarətdir. İndi türkçülüyün ədəbi hünəri istəyirəm. Hünər ya incəsənət bərnaməsi nədir? Proqram latincə sözdür. Onun türkçəsi, farscası bərnamədir. Türkçədə də bərnamə işlənir. Proqram dedikçə latincədir. Da bu yönətəmləri, bu sistemi, bu rəvişi ki, onlar eləyiblər, uygulanmasından ibarətdir. Biz də bunu uygulayacağıq, işə tutmasından ibarətdir. Dostlar, keçənki günlərin birində işarə elədim ki, mən bir balaca kitab axtarırdım türkçülüğün haqqında, fəlsəfə haqqında türkçədə və qızıl alma nədir? Qızıl alma haqqında ki, böyük stratejimizdir, türklərin böyük stratejisidir. Onun haqqında bir şeylər tapam. Onu axtaranda gördüm ki, bir neçə kitab vardı. 12-13 dənə Qızıl Alma adı altında yazılmış kitablar var. Bir neçəsi şeirdir, bir neçəsi romandır, amma qalanı fəlsəfədir. Bunların içində biri də var idi, türk əxlaqı. Türklərin əxlaqı. Bunun yazarı da Ziya Gökalpıdır. Bu kitabın yazarıdır ki, mən oxuram xidmətinizə və bu elə həman bəhsi burada açıbdır. Bunu bir baləcə, bu mənə də tazadır, mənim əxlaqa da etiqadım yoxdur. O əxlaq ki vardı İranda da xüsusən üstündə danışılır, dinə bağlıdır filandır. Buna da etiqadım olmadığım üçün bu bəhs mənə cəlibdir. Görüm ki, bu adam necə düşünür əxlaq haqqında. Əxlaq türkçülüyü, türkçülük əxlaqı, yəni görək türkçülüyün əxlaqı nədir? Böyük millətlərdən hər biri mədəniyyətin özəl bir alanında birinciliyi qazanmışdır. Hər millət ki vardır, böyük millətlər deyir. Yəni, hər millət ki, bilmirəm, böyüklüğün əlaməti nədir? Yəni, böyükçilik millətlərdə mənası yoxdur. Əcəba imperatorluqları istir qeyd eləsin, ya istir desin ki, iqtisadi gəlişmələr, incəsənət sahəsində gəlişmələr, hansısını istir desin, onun üzü ilə bir milləti böyük bilirik, birini kiçik bilirik. Məncə belə bir şey yoxdur. İlla ki, ya imperatorluqlar, ya fəlsəfə, ya düşüncə, ya iqtisad məsələsində gələk bir milləti onunla ölçək. Yəni, filsuflarının, yəni düşünürlərinin az-çoxluğu ilə ölçək. Bir millətin filsufu var, ya yox. Oradan deyək ki, bu böyük millətdir, ya kiçik millətdir. Bir millətin, məsələn, imperatorluğu qurmayıbdır, neçə dəfə qurubdur, nə qədər qurubdur, nə qədər uzun zaman gedibdir, bunun üzü ilə ölçək. Ya deyək ki, məsələn, bu millətin iqtisadi durumu nə qədərdir, ya elmi durumu nə qədərdir, bunlarla məsələn ölçək. Yoxsa bir millət öz-özünə, biz nə cür deyək, məsələn deyək, amma farslar bir böyük millətdilər, kiçik millətdilər. Ərəblər, böyük millətdilər, kiçik millətlər, ruslar, ya filanlar. Bunlara bir metrimiz olmalı. Bu metr ya standart da dəyişməməlidir. Yəni, özümüzə qoyduq, tutmadı, deməyək ki, yox, tutmasa da biz böyük millətik. Tutsa da böyük millətik, tutmasa da böyük millətik. Necə ki, o birisi millətlərdə. Məsələn, vurduq erməniyə, görürük ki, ermənini tutur. Da deyənlər üçün ermənidir, burada standartı yekəldəcəyik, ya cıqqıldacaq ki, erməni ona girməsin, məsələn. Yox, belə bir iş eləyə bilmərik. Biz elmi danışanda, düşüncə, fəlsəfi danışanda eləyə bilmərik ki, standartı iradəmizə və istəyimizə, həvəsimizə görə dəyişdirə bilmərik. Hər böyük millətlərdən hər birisinin mədəniyyətinin, yəni o millətin mədəniyyəti onun özünə bir məxsus, bir özəl alanda, alan meyda, ərsə
bu iki dənə ərəb sözün türkçəsi alan olur. Birinciliyi qazanmışdır. Bir sahədə bir millət birinci olur. İndi nədə? Diqqət buyurun. Məsələn, Amerikalılar deyək ki, texnoloji və silah savaşında tolidində. Almanlılar məsələn inzibatda və məsələn fəlsəfədə. Fransəlilər ədəbiyyatda, hüquqda. İngilislər məsələn istemarda, siyasətdə. Deyək, Moğollar dünyanı sürətlə almaqda. Ərəblər sürətlə bildiyini yaymaqda. Məsələn, bunlar ölçü ola bilər. Ki, hərəsi bir sahədə. Əski Yunanlılar estetikdə, Rumalılar hüquqda, Yəhudilərlə ərəblər dində, Fransızlar ədəbiyyatda, Anglo-Saksanlar ekonomidə, Almanlar muzik ilə fəlsəfədə, Türklər də əxlaqda birinciliyi qazanmışdılar. Burada bir neçə millətə ölçü verir ki, hancısı harda mədəniyyət sahəsində olub. İndi diqqət buyursunuz, burada görəcəksiniz ki, mədəniyyət iki tərif eləmişdi, onunla bu bəzi yerdə çəlişkili olur. Məsələn, deyir ki, əski Yunanlılarda, indiki Yunan yox, qədimki Yunanlılarda ki, imperatorluqları var imiş, o dövrdə onlarda incəsənət mədəniyyətdə güclüymiş. Rumalılar ya Rumlular, bugünkü Rumani məmləkəti deyil. Romalılar ya Rumlular, ki sonra Rumi şərqi olur, yəni bugünkü Türkiyə, yəni Osmanlı. Yoxsa Rum deyəndə Osmanlıdan öncəki dövrlərə gedir. Rumalılarda hüquq qanun. Yəhudilərlə ərəblərdə din. Mütəəssifanə bu din mərəzçiliyi Yəhudilərdən ərəblərə, ərəblərdən də bizlərə keçibdir. Bu bir dənə müsri sirayət eləyən, yayılan bir mərəzçilikdir. Yəhudilərlə ərəblərdə din inkişaf eləyibdir. Fransəlilərdə ədəbiyyat və hüquq əlbəttə, modern hüquq, ya azadçılıq, freedom. Anglo-Saksonlarda iqtisad, ekonomi. Anglo-Sakson ingilislərə, ya İngilis tərəfdarlarına, ya İngilis müstəmirələrinə deyilir. Zehni müstəmirlərə xüsusən. Məsələn, Kanada olur, Avustraliya olur, bunlar o yerlər ki, Anglo-Sakson, yəni Rusların şeyində olur. Onlar ekonomi. Almanlar muzik ilə fəlsəfədə. Əlbəttə deyirlər ki, muzik elə fəlsəfədir, fəlsəfədə muzikdir. Türklər də əxlaqda birinciliyi qazanmışlar. Bunlar birinciliyi qəzavət edir. Biz bilmirik ki, indi məsələn o birisi millətlərdə əxlaq nəyə deyirik, nəyə demirik. Onları görək ki, o birisi millətlərdə varmış, yoxmuş. Din də necə ki, məsələn deyirəm, düzdür biz dedik, mən özüm də dedim ki, Yəhudilərdən gəlibdir ərəblərə, ərəblərdən də gəlibdir o birisi millətlərə. Amma məsələn, farslarda din var imiş. Din. Ya Meksik, ya Meksikin ətrafındakı məmləkətlər, yəni Cənubi Amerikada minlər il bundan qabaq məsələn din var imiş. Daha deyək ki, məsələn Yəhudiyyətdən gələn dinlərdən deyil. Çünki məsələn İslam, Məsih bunlar Yəhudiyyətdən gələn dindir. Yəhudiyyətin balalarıdırlar, nəvə nəticəsidirlər. Türk tarixi başdan başa əxlaqi ərdəmlərin sərgisidir. Türkün tarixi başdan başa, deyirik o başdan bu başa, əxlaqi ərdəmlərin, ərdəm əxlaqın, əxlaq deyilir, əxlaq özüdür. Əxlaqi ərdəmlər olur əxlaqın qanunları, əsasları, şeyləri, önəmləri. Sərgisidir, dedik, sərgi nümayişgaha deyilir farsca. Tarix deyir ki, Türkün tarixi Türkün əxlaqının sərgisidir. Sərmaq bilirsiniz, bir şeyi sərruq qurusun, sərruq görünsün. Buna deyirlər sərmaq. Yəni, məsələn, asırıq bir şeydən, ya qoyuruq bir yerə, göz qabağına, buna deyirlər sərmaq. Və sərgi də, yəni, deyirik ki, orada qoymuşuq orada nümayişgah. Türklərin yenilmiş millətlərə və onların milli və dini varlığına, dini və sosial özərkilik
əşirlərə verməsi hər türlü təqdirin üstündədir. Bir dənə indi nümunə gətirir ki, əxlaqdan mənzurumuz nədir? Bu gözəldir. Çünki bir standart gətirir. Bu standartına mən deyirəm ki, türklərin əxlaqı tarixdə tamam millətlərin əxlaqlarından üstündür. Standart nədir? Deyir ki, türklərin yenilmiş millətlərə. Hər milləti ki, türklər onları şikəst veriblər. Yenilmiş, yəni şikəst yemiş. Farsça şikəst deyirlər də, şikəst xordur. Şikəst yemiş millətlər, yenilmiş millətlərə. İndi, baxın, bir dana dövlət həmlə edir, bir ayrı torpağı alır, orada bir cinayətlər edir da. Sonra da oranın başına oyun gətirir. Biz İngilistanı, mən şəxsən ideal misal vurdum, dedim ki, hər yerə gedibdir, oranı istimar eləyibdir, müstəmərə eləyibdir, sömürcə olubdur, oranı aradan aparıb, oranın hər şeyin aradan aparmağa cəhd eləyibdir. Məsələn, mən bu günləri bir dana Kanadalı ilə danışırdım. Məsələn, o elə bundan belə ki, Kanadalıdır, ərz edeyim xidmətçi, ağdır, amma deyirdi ki, bizim burada gəlmişik, dədələrimiz burada gediblər kilisa adına və din adına. Buranın yerlilərinin, üçün əllərində tüfəkləri yox idi, oxdan, bıçaqdan, zaddan olsaydı, olardı, olmasaydı, olmazdı. Bunları, uşaqları bunlardan alıblar, bunların adlarını siliblər. Yəni, bunlar da, məsələn, biri özünə deyirdi, məsələn deyirəm, Həsən. Bu, Həsən adını bundan götürüblər. Bunun deyiblər, sənin əslində adın yoxdur, sənə bir şümarə veriblər. Məsələn, şümarə 11. Bu şümarə 11-i veriblər bu adam, bu uşağa, deyiblər, bundan bu, hər vaxt şümarə 11 dedik, sənin adın deyib. Elə bunun adı qalıb şümarə 11. 11, 11, 11. Bunun haqqı yoxmuş, öz ana rəsmi tarixi paltarlarını geysin, haqqı yoxmuş, ata-anasını geçsin, görsün və ata-anası gəlsin, bunu görsün, haqqı yoxmuş, öz dilində danışsın, haqqı yoxmuş, öz adab-ı rüsumları ilə bayram, ya hər nə ki cəşnləri də onu tutsun, ya o cürsə rəqs eləsin, ya o cürsə oxusun, ya o cürsə ağlasın, o cürsə gülsün. Bunlara heç bir haqqı yox imiş və ən sonunda da bunların hamısını öldürüblər. Bir çoxunu öldürüblər. Hətta əqəl budur ki, indi bilirik qəbirstanları tapıblar, orada uşaqları dəfn ediblər. Kilisa din adını öldürüblər. Bunları ingilislər eləyiblər. İngilislər hər yerə gediblər, belə eləyiblər. Cəlibdir, hər yerə ki, ingilislər gediblər, oranın torpağını da bahaladıblar. Məsələn, Kanada ilə Amerika ikisi qonşudular. Amerika Kanadanın güneyindədir. Kanada da Amerikanın quzeyindədir. Quzey normalda soyuqdur, Kanadada soyuqdur nisbət Amerikanın çox yerinə görə. Əlbəttə, Amerikanın bir yerləri var ki, Kanadadan çox soyuqdur. Amma nə eləmək? Yəni, bu var. Amerikada torpaq və ev Kanadanın 4də biri, 3də biridir. Yəni, əgər bir dənə ev burada Kanadada 1 milyondur, 2 o böyüklükdə yeri və evi siz, məsələn, Kanada, Amerikanın bəzi yerlərində alarsınız, məsələn, 3də bunun 300 min tümənə, 350 min dolara. Fərqi bu qədər. Niyə? Çünki İngilistan da Avropada hər yerdən bahadır. Niyə? Çünki, məsələn, o zaman ki, ərteş gəlib buranı alıbdır, deyiblər, bu mələkənin torpağıdır, yəni İngilistanın padişahının torpağıdır və hər kəs buradan 1 metr alsa, gərək İngilistandan alsın. Ona görə ki, millətin pulunu soyalar, indi hər kəs gəlir burada yer alır, 3 qat Amerikadan çox pul verir, ta buradan yer alsın. İngilislərdə belə bir özəllik var imiş. İndi deyir, türklər hangi milləti yeniblər, yəni şikəst veriblər, onların milli və dini varlıqlarına, dini və sosial özərkliklərinə azadlıqlarına, özərklik, fikr edirəm, yəni öz iradə. Ərk eləmək, yəni biz məsələn birinə güvənirik, etimad, güvən, ərk eləyirik da, bunu demişik, ərk eləmək, mənim sizə ərkim var. Bu bizim dilimizdə çoxdur, yəni etimadım var. Etimadın yerinə ərk işlənir. Özərkilik, yəni özlərinin ayaqları üstündə durmaq, deyir, bunlara özərkilik verilirdi, yəni azadlıq verilirdi, özlərinə etimad, benəfs verilirdi. Dinlərinə, bunların ictimai məsələlərinə türklər dixalət eləmirdi. Hər türlü təqdirin üstündədir. Deyir, hər nə cür
Bunlar türklərin əxlaqından danışsaz, yaxşıdır. Siz bir dənə torpaq görməzsiniz ki, türklər ora gedələr, oranın dilin, ya dinin, ya ictimai oturuşunu dəyişdirərlər. Hətta buracan ki, bəzi torpaqlara türklər giriblər, orada savaşıblar, oranı ələ getirdiblər. Ələ getirdikdən sonra o şaha deyiblər ki, istəyirsən qalasan, fəqət bizim üstünlüyümüzü, üstünlük deyəndə, yəni bizim hakimiyyətimizi qəbul edəcəksən, dilini saxlayacaqsan, dinini saxlayacaqsan, məmləkəti ilə qabaqçı kimi idarə edəcəksən. Amma sən bunu qəbul edəcəksən ki, bizim toprağımızsan, bizim hökmümüzün altında yaşırsan, bizim də bir mövqeyi səndən bir şey istədik, onu göndərəcəksən, maliyyət də verəcəksən. Necə öz toprağımızda maliyyət vergi verirlər, maliyyətin ərəbcə sözdür, onun da türkçəsi vergidir. Necə öz toprağımızda öz millətimiz bizə vergi verir, siz də bizə vergi verəcəksiniz. Bunun üçün siz görməzsiniz ki, bir millət türküdən qeyri bir millət türk olmuş olar. Cəlibdir, bu Kürtlərə çox bunu deyirlər ki, Atatürk dövründən bu yüzə Kürtlərin məsələn dilini dəyişdirməyə. Kürtlər Kürtlüklərin bilirdilər daimən, mücadilə ediblər bundan ötürü. Və indi də parlamentda hizbiləri vardı, parlamana gediblər, radioları var, televizyonları var, indi bilmirəm mədrəsələri var ya yox. Amma hər halda yəni türklər bunları aradan aparmayıblar, qətliam eləməyiblər. O halda ki, biz bilirik, məsələn, ermənilər bu işi görüblər. Bizim coğrafiyada ermənilər çox bir az millət idi. Əgər biz bunları qətliam eləsəydik, indi 3 milyon, 4 milyondular. Da fikir edin ki, onlar deyirlər 1 milyon yarım bizi 100 il bundan qabaq qətliam eləmişsiniz. 100 il bundan qabaq bu ermənilər nə qədər cəmiyyət edirlər ki, biz onların 1 milyon yarımını qətliam eləsəydik, indi onlar qalırdılar. Yalandır da. Yəni deyək ki, İranlılar keçən 42 ildə 2 qat yarım olubdur cəmiyyəti. 35 milyondur, indi 85-90 milyondur. 2 qat yarım olublar. Əgər bir millət 40 ildə 2 qat yarım olur, 100 ildə eləyə bilər ki, 3 qat, 4 qat olsun. İndi əgər bunlar o zaman 1 milyon yarımını biz öldürmüş, indi 4 milyonda, onda deyək deyirik, bunların məsələn bir 200-300 min nəfər adamı var imiş. Belə bir şey yox. Yəni, bəllidir ki, yalan danışırlar. Bunu mən keçən dəfə Moğollar haqqında da bunu bir dəfə də demişəm ki, Moğollar haqqında da bir böyük yalan var. Çünki Moğollar indi də, mən amarın orada demişəm, indi yadımda deyil. Yenə də elə baxırsınız ki, 5 milyon, 6 milyon, 4 milyon yarım cəmiyyətdir Moğollar. Keçən 800 ilə 700 ildə bunlar belə %1% çox az idi. İndi 3 bərabər cəmiyyətlər olaydı, olmayıb. Fəqət bu iyiliyə qarşı yenilmiş millətlər cümərd türklərdən almış olduqları bu izniləri türklərin əleyhinə çevirərək kapitulasyon adı verilən zincirlərlə türkləri bağlamağa və boğmağa çalışmışlar. Bir dənə misal vurur. Fəqət dedik ki, şərt anlamına gəlir. Ərəbcə sözdür, şərtdə sözdür deyə bir şərti var, bir fərqi var. O da budur ki, bu iyiliyə qarşı bizim bu iyilik, iyi demək, yəni yaxçılıq, iyi. Yaxçılığımıza qarşı, yəni türklərin bu yaxçılığına qarşı ki, onların dinlərini almırdı əllərindən, hətta hakimiyyətlərini almırdı əllərindən torpaqlarına. Buna qarşı, bunun qarşı, yəni bunun qabağında, bunun ziddinə yenilmiş millətlər, şikəst yemiş millətlər, cümərd türklərdən, bilirsiniz, Türk farsıda bir şey vardı, mərd o namərd, cəvanmərd var bir dənə da. İndi cömərd bunun müqabilidir. Cömərd əlbəttə bilmirəm nə tür bir kəlmədir, amma yəni əli açıq, bağışlayan bir insan. O mərd o namərd anlamına istədim deyəm, yəni gəlmir. Bu cömərd yəni bəlkə cuddan gələ, cudmərd, məsələn, bağışlayan. Bağışlayan türklərdən almış olduqları bu izniləri, izni ki verirdi da, dövlət deyirdi, siz öz millətliğinizi qoruyun, dövlətinizi qoruyun, dininizi qoruyun, hər nəminizi qoruyun. Deyir, bu izinləri türklərdən aldıqlarına, türklərin əleyhinə, əleyh ərəbcə sözdür, yəni ziddinə, türklərin ziddinə çevirərək, onu çevirdi. Bu azadlıqlar üçün türklər verilmiş, onu türklərin ziddinə, məsələn, ermənilər misal vurdum ki, türklərin ziddinə çeviriblər, qətliam eləyiblər. Azərbaycanlarda, Türkiyədə və Kuzey Azərbaycanda daha belə. Kapitulasyon adı ilə bunu işarə edir, o savaşdan sonra, Osmanlıdan sonra savaşçı var idi ha,
Ondan sonra ki Osmanlıdan sonra bunlar gəldilər imperatorluğu, Osmanlı imperatorluğunu böldülər. Sonra gəldilər Osmanlıya kapitulasyon qoydular. Kapitulasyon nə deməkdir? Kapitulasyon bu deməkdir ki, bir ayrı millət gəlir deyir ki, mən sənin torpağında olacağam, sən də bir millətsən, bir dövlətsən, bunu da qəbul edirəm, amma mənim qanunum keçərlidir mənim adamlarıma, sənin qanunun keçərli deyil, mən sənin qanununu qəbul eləmirəm. Sənin torpaqlarında yaşayan adamların bir iddəsi ki, mənim adamlarımdır, ya mənim adamlarımı mənim qanunlarımı qəbul edirlər, onların haqqında sənin qanunun və hakimiyyətin keçməsi, onlara mənim hakimiyyətim keçər. Özünə bir cəzirə qurur millətin içində. Buna deyir kapitulasyon. Adı verilən zincirlərlə, deyir, onlar zincirdir. Yəni bir tedadı kapitulasyon qoydular, türkləri bağlamağa və boğmağa çalışdılar. Deyir, həman adamlar ki, bir zaman bizim hökmümüzün altında idi, azadlığa hiss edirlər, onlar ondan istifadə eləyərək bizim əleyhimizə gəlirlər, sonra bizə kapitulasyon qoyaraq istədilər, o kapitulasyonla bizim əllərimizi bağlayırlar ki, bağladılar da. Və Türkiyədən bir neçə il bundan öncəyəcən qəramət qalırdılar. Bu prezident Erdoğanın dövründə qutardı. Yəni o qəramətlər verildi, qutardı. Və Türkiyənin 100 il kasıblığının səbəbi o Avropalıların, Avropalıların xüsusən Amerika o qədər yox idi. Bunların Türkiyənin tamam iqtisad boğazlarını əllərinə almaq və onlardan gələn gəlirlərin hamısını özlərinə çıxartmaq idi. Bu iki türlü hərəkət iki tərəfin də əxlaqi davranışını göstərdiyi üçün son dərəcə xarakteristikdir. Deyir, bu iki dənə hərəkət ki göstərdikdə, biri bu idi ki, türklər onlara azadlıqlarını verdilər özlərinə. Onlar o azadlıqları tərsə işlətdilər və bizə zəncir vurdular. Yəni bizi alan, bizim torpaqlarımızı işğal edəndən sonra bizi zəncir vurdular. Biz onlar torpaqlarını işğal eləmişdik, azadlıqların rəsmiyyətə tanıdıq, hökumətlərin rəsmiyyətə tanıdıq, iqtisadlarına dixalət falan eləmədik. Onlar bizim torpaqlarımızı alandan sonra bizi zəncirə çəkdilər. Bunu istəyir ki, bu iki türlü dedik, Türkiyədə cürə tür deyilir. İki cür hərəkət iki tərəfin də əxlaqi davranışını göstərdiyi üçün son dərəcə xarakteristikdir, şəxsiyyətlərin bunların göstərilir. İndi burada əxlaqdan bir dənə misal vardır. O birisi insanların kollektiv olaraq, bütün olaraq onların azadlığına, onların dininə, onların dilinə, onların kimliyinə, torpaq hakimiyyətinə, milli hakimiyyətlərinə hörmət qoyursan və rəsmiyyəti tanırsan. Görürsünüz, müşəxəs vəziyyətdə heç birisi bu deyil ki, məsələn, orada gülsünlər, gülməsinlər. Bunlar yoxdur. Xoş danışsınlar, təməlluq eləsin. Bunlar bir şey yoxdur. Riyakarlıq, çaplusi. Bunlar əxlaq deyil. Bunların heç birisi əxlaq deyil. Çünki əxlaqdan bir məna verdi. Əxlaq bir millətin milli varlıqlarıdır. Davranışlarıdır. Onları siz rəsmiyyətə tanırsınız. Bu bölümdə türklərin çeşidli əxlaq dairələrinə girən əxlaqi ideallarını göstərəcəyik. Bu bölümdə deyir, buradan bu yüzə danışacağıq. Biz gələcəyik, görək türklərin çeşid bizim dillərimizdə işlənərdir. Yəni cürbəcür, neçə cürə, mütənəvvi əxlaqi dairələrinə. Dairələr dedik, bir-birinin üstünə düşə bilər. Dairələrinə girən əxlaqi ideallarını. İdeal nə deməkdir? Təsəvvürlər. O iki arman şəhər. O iki biz istəyirik onu yaradaq gələcəkdə. Özümüzə onu layiq, özümüzü onlara layiq görürük. Onları özümüzə layiq görürük. Beləsi deyim. Göstərəcəyik. Bu əxlaq dairələri bunlardır. Nələrdir? Görək əxlaq dairələrinin hansıları misal vurur. Bir, vətəni əxlaq. Çox mühümdür. Vətən əxlaqı nə deməkdir? Bu bir. Məsləki əxlaq, iş əxlaqı. İş əxlaqı nə deməkdir və nə cür olar? Ailə əxlaqı, yəni cinsəl əxlaq. Parantez arasında mütərcim yazıb, cinsəl əxlaq. Yəni eşq, aşiqi, məşuqəlik, ailədə, içində. Mədəni əxlaq. Mədəni əxlaq nə deməkdir? Deyir ki, kişisəl əxlaq. Yəni hər insanın, hər bireyin, birey yəni hər fərd, hər bireyin özünə bir məxsus əxlaqı olmalıdır, davranışı olmalıdır, şəxsiyyətin göstərir onun. Və millətlər arası əxlaq. Beşincisi də budur ki, millətlər arası əxlaq. 5 dənə əxlaqa görə bizdən
danışacaq bu böyük türk alimi ki, özü də əslində türk deyilmiş. Bəlkə Kürdmüş. Birincisi nə idi? Vətəni əxlaq. Görək vətəni əxlaq nədir? Bunun üstündə açsın, danışsın, görək nədir? Bəlkə o əxlaq kitabı ki vardı, onu heç oxumağa ehtiyacımız olmadı. Çünki bunun məncə xülasəsini adam bilsə ehtiyacı yoxdur ki, onu çox-çox dərindən oxuya və öyrəşə. Olmadı, gəlmədi. Əski türklərdə, əski yəni qədimdə, ərəbcədə qədim, türkcə, vətəni əxlaq çox qüvvətli idi. Diqqət buyurun, bəzi adamlar deyirlər ki, qədim vətən anlamı yox idi. Vətən anlamı məşrutədən sonra gəlibdi. Bunların hamısı farsların çünki yoxları idi. Nə vətənləri var idi, nə tarixləri vardı. Ona görə bunlar millət də deyirlər yox idi. O halda ki, bunlar şeydirlər, yoxları üçün hər şeyi taza görürlər. O halda ki, bizdə belə deyil. Biz görürsünüz, baxın, burada deyir ki, əski türklərdə vətəni əxlaq çox qüvvətli idi. Qüvvət, ərəbcə sözdür, çox güclü idi. Heç bir türk öz eli, yəni milləti üçün həyatını və ən sevdiyi şeylərini fəda etməkdən çəkinməzdi. Diqqət buyurun, milləti görün nə gözəl məna edir. Vətəni nə gözəl məna edir. Diqqət buyurun, heç bir türk, yəni siz, sizin xanımız, nənəz, bacız, mən, mənim nənəm, bacım, qardaşım, oğlum, qızım, məsələn, biz türküq ona görə. Öz eli, el nə deməkdir? Diqqət buyurun. Mən bunu qabaqdan bir dəfə demişəm, indi burada bu dostumuzun, bu rəhmətliğin sözü inəcək. Öz eli, el nə demək? Yəni, milləti. Biz el dediyimiz millət anlamındadır. Millət ərəbcə sözdür. O kəlmə bizdə 1000 il bundan qabaq yox idi, deyək. 500 il bundan qabaq yox idi. O anlamda ki, ərəblər işlədirdilər, din anlamına gəlir. Millət İbrahim, yəni İbrahimin dininə girən insanlar, dinlilərə, dinçilərə deyirmişlər, inananlara deyirmişlər. Bizdə o millət sözü yox idi, amma yerinə nə vardı? El sözü var idi. El sözü, yəni bizim millət sözü. Pəs bizdə var idi. Öz eli, yəni milləti üçün həyatını, yaşam, həyat ərəbcədə yaşam, dirilik, diriliğin və ən sevgili şeylərini, ən sevgili, sevgil, yəni məsələn məşuqə, ərəbcə sözdür. Öz məşuqə, sevdiklərini, yəni hər nə işi, məsələn biri atını çox sevirdi, biri anasını çox sevirdi, biri dədəsini, biri balasını, biri qızın, biri evladını, bu cürsü. Sevgili şeylərini fəda etməkdən çəkinməzdi. Fəda ərəbcə sözdür. Fəda etməkdən çəkinməzdi. Yəni, gözünü qırpmazdı ki, özün və ya ailəsi lazım olanda, ya hər nə ki vardı, bunu vətəni və milləti yolunda fəda etsin. Edərdi. Fəda edərdi. Qurban verərdi. Qurban da ərəbcədir. Fəda da ərəbcədir. Çünki el gök tanrının yer üzündəki kölgəsidir. Çünki, baxın, diqqət buyurun, burada gedir türklərin bir inancına, tarixi, 4000 illik, 5000 illikdən bundan bir dənə inancına gedir. Deyir ki, çünki el sözü ki, dəyilirdi, bir də insanlara deyilirdi ki, o elin, məsələn, türk deyəndə, türk bir el idi, onun türk içində yaşayan insanları, deyir ki, nə idi? Çünki, bu çox diqqət eləmədi. Çünki el gök tanrının, göklər Allahının, baxın, indi deyəcəklər ki, Allah göydə olmaz ki. Tamam millətlər dua eləyəndə əllərini göyə tutarlar və Allahların çağıranda göyə tərəf buraxarlar. Çünki inanırlar ki, yer quyulanmaq yeridir. Göy müqəddəsat və nur yeridir. Azadlıq yeridir. Xəyal yeridir. Siz xəyalınızı yerə quyuruyamazsınız. Bir nəfər görün mənə desin ki, mən yerin içində xəyal elirdim ki, məsələn, əcəb bir şey olar. Amma siz xəyal eləyəndə göylərdə xəyal elərsiniz. Deyir ki, heç bir türk öz eli, yəni milləti üçün həyatını və ən sevgili şeylərini fəda etməkdən çəkinməzdir. Çünki el, gök tanrının, göy Allahının, tanrı bilirsiniz, Allah deməkdir bizim dilimizdə, ərəbcədə Allah deyirlər, biz tarı deyirik.
Farslar da Xoda deyirlər, amma Xoda Allah deyil. Bunu deyim. Xoda Çarxudiya da deyirlər Xoda. Böyük adamlara Xoda deyirlər. Hətta təvliyə də bəzən Xoda kəlməsi işlənir tərkibində. Təvlənin kəlməsində də böyük təvlə olsa ona da Xoda kəlməsi işlənir. Ya böyük bir şey. Amma Allah anlamında deyil. Bəli, biz gök tanrı deyəndə yerdən qopardırıq Allahı. Bu göydədir. Bu da bizi göstərir, biz neçə tanrıya inanırmışıq. Bunu da diqqət buyurun. Gök tanrısı deyəndə, yəni ayrı tanrılar da varmış. Yer üzündə, onun yer üzündəki kölgəsi kim idi? Millət idi, el idi. Bəs nədir? El nədir? El. Gök tanrının yer üzündəki kölgəsi Allah idi. İndi vilayət fəqih nədir? Ayətullah nədir? Xəlilullah nədir? Nəbullah nədir? Bunların hamısı deyir ki, sayi Xuda olar zəmin. Hamısı. Burada da biz bunu görürük ki, bəlkə türklərdən alıblar bu qavramı. Allahın yer üzündəki kölgəsi. Gök tanrı türklərcə olduqca kutsal olan eşq cəncinəsidir. Cəncinəsində bağışlayın, eşq gecəsində bir altın işıq olaraq yer üzünə yenmiş bir bakirəni yaxud bir ağacı cəbə qılaraq bu qutlu elin ürüməsinə səbəb olmuşdur. Söz çox gözəl. Getdi o Usturiyə. Allahdan indi gəlir Usturiyə ki, nə cür oldu? Allahı Usturə görür, görmür, oranı bəhs eləmirik. Amma Allahdan gəlir türklərin Usturəsinə. Türklər nə inanırmışlar? İnanırmışlar ki, gök tanrı Allah türklərcə, yəni türklərin düşündüyünə əsasən olduqca kutsal olan, kutsal olan nə qədər fikriləsəz ki, ola bilər bir şey, o qədər müqəddəs, kutsal, yəni müqəddəs olan eşq gecəsində. Bir gecə var ki, orada eşq gecəsi deyilir həttən. Türkdə belə bir şey ola bilər bizim usturələrimizdə. Bir gecə var, məsələn, İslamda Şəb-i Qədr. Qədr gecəsi, Leylətul Qədr. Şəb-i Qədr də yoxdur İslamda. Şəb-i Qədr Farsda var. Leylətul Qədr İslamdadır. Leylətul Qədrin deyir ki, 1000 gecədən, 1000 günüzdən önəmlidir o gecə. Çünki niyə? O da eşq gecəsidir. Diqqət buyurun, bəlkə bu Leylətul Qədr türklərdən getmiş olar. Çünki dəqiqən o anlamı daşıyır. Deyir ki, türklərcə olduqca kutsal olan nədir? Allah özü kutsaldır, yoxsa ondan sonra bir şey var ki, kutsaldır. Yox, bir şey var ki, kutsaldır Allahdan sonra. O da nədir? Eşq gecəsi. Bir altın ışıq kimi, o Allah, bir altın qızıl deməkdir. Altın qızıla təla. Qızıla nə deyir? Altın. Altın ışıq olaraq. Bir qızıl kimi ışıq. Əlbəttə burada qızıl kəlməsini işləsəydi, yəni qırmızı, rəngi qırmızı qan kimi. Amma onu işlətmədiyi üçün bu bilirik ki, qiymətli, ərzişli o anlamda. Olaraq yer üzünə yenmiş. Yəni Allah eşq gecəsində, gök tanrısı türklərin inancında Allah eşq gecəsində ki, müqəddəs, yəni ondan müqəddəs bir gün yoxdur. Dedim Leylətul Qədr nədir? Xeyrun min əlf şəhr. O yer üzünə yenmiş gök tanrı o gecə. Yəni gök tanrı aşiq olmuş bir nəfərə. Yenmiş bir bakirəni. Bir bakirə xanım. Bakirə xanım nəyə deyirlər? O xanım ki, ona erkək əli dəyməyibdir. Yəni o qabaqdan bir ayrı adamın məşuqəsi olmayıbdır. İkinci, bu cür demək yaxşı deyil, amma deyək ki, kirlənməyib, beləsi deyək. İnsan əli onun bədəninə toxunmayıbdır. Məşuqə olaraq, aşiq olaraq. Deyir ki, bir bakirəni yaxud bir ağacı cəbə qılaraq. Yəni deyir ki, ya bir ağacı Allah o gecə hamilə eləyibdir, ya bir xanım, bakirə xanım qızı. Bakirəymiş. Bu İslamda da vardı, Məsihiyyətdə də vardı, Yəhudiyyətdə bilmirəm. İslam və Məsihiyyətdə deyir ki, Məryəm bakirə idi,
Allah onu hamil etdi. Diqqət buyurun, burada görürsünüz ki, dastanlar bir-birinə, o surələr bir-birinə çox bənzir. Amma türklərin üçün bu o surələrdə çox qabaqdır. Bəllidir ki, buradan gedibdir Yəhudiyyətə, Məsihiyyətə və İslama və oradan din adı ilə dubara gəlibdir. Yenidən gəlib bizim özümüzə giribdir. Öz kültürümüzə. Deyir ki, bəs cəbə qılaraq. Cəbə nə deməkdir? Bizim yerlərdə, Qəradağda boğaz deyərlər. Mal heyvanda boğaz işlənir. Yəni hamilə olmaq. Hamilə ərəbcə sözdür. Biz ona türkcə cəbə deyirlər ya da nə deyirlər? Boğaz. Cəbə qılaraq, yəni ona hamilə eləyərək bu qutlu elin ürəməsinə səbəb olmuşdur. Bu türk elinin törəməsinə, doğub çoxalmasına səbəb olmuş. Deyir, yəni nə mənə deyir? Deyir ki, bir gecə vardı ki, çox qutsal gecə, dünyada ən qutsal odur. O gecədə Gön Tanrı gəlibdi yerə, bir dana bakirə xanımı ya bir ağacı tapıbdı, ona hamilə eləyibdi və ondan doğan uşaqdan türk eli gəlib vücuda. Yəni bunun bir kəsif dədəsi yoxmuş, təcavüzkar dədəsi yoxmuş, bədəxlaq dədəsi yoxmuş, insafsız dədəsi yoxmuş, döyərci dədəsi yox imiş, cinayətkar dədəsi yox imiş. Bunun türkün dədəsi sevgi Allahıdır. Sonra bəlkə deyəcək də Allah özdə sevgi Allahıdır və cəzalandırmaz. Türkün Allahı behişlə cəhənnəmi yoxdur. Cəhənnəmi yoxdur heç olmasa. Yəni demir ki, siz bu işi görməsəz, mən sizi kəsəcəyəm, döyəcəyəm, öldürəcəyəm. Qəbul edir ki, bu insan budur. Və demir ki, biz onu yaratdıq. Deyir ki, o ondan törəndi, Allahdan törəndi. Allahın toxumudur. İslamda da görürsünüz ki, elə bu cür bir şey var. Yəni Allah bir şeyi düzəldir, Adəm-i Həvvanı və oradan bir şey çıxır. Burada da bunun bir ayrı cürün deyir. Görürsünüz ki, əslində elin oturduğu məmləkət, yurd yaxud ölkə deyilir. İndi o el ki bir yerdə, bir torpaqda var, dedim bunu İranlılar, Farslar bizə tərsə deyiblər buna görə. Deyir ki, o yer ki var, millət orada oturur, o el adamları, bir elin adamları torpaqda oturur, oturduğu məmləkətə, məmləkət torpaq deyir. Məmləkətə, bilirsiniz, ərəbcə sözdür məmləkət. Yəni, o yer içi sahibdirlər. Məmləkət, yurd, ya da ki, yaxud, ya da ki, bu anlamda, yaxud burada, ya da ki, ölkə deyilərdi. Ona ölkə deyərdilər. Bəs ölkə ya yurd nə deməkdir? Vətən, məmləkət, torpaq. Diqqət buyurdum, burada məmləkətin bir bələcə fərqi var, o məmləkəti deyim. Məmləkət o yerdir ki, orada bir millət yaşır. Fərq eləməz ki, o birisi millətlər ilə dili bir deyə ayrı, dini bir deyə ayrı, fərq eləməz. Bu məmləkətin bir sınırları var, mərziləri. Bu məmləkətin insanlarının birliyi var, tarixi var, dili var, dini var, hər nəyi var. Bu məmləkət o birisi məmləkətlər özünə qonşu bilir, ya qardaş bilir. Bu məmləkət ən başda bir hökuməti var. Bu hökuməti saxlamaq üçün onun əmri altında savaşarlar, canlarını fəda edərlər. Məmləkət bu deməkdir. İndi siz Türkiyəyə getsiniz, sizdən soruşurlar ki, məmləkət nərəsi? Yəni, hangi torpaqdasan? Mən əvvəl deyirdim ki, özüm deyəndə məmləkət nərəsi, mən gərək deyəm Güney Azərbaycan ya İran, bu cüsü. İndi bilirsiniz ki, mən İran adında bir məmləkəti rəsmiyyəti tanımıram. Cəlidir və hududən 80 illik bir məmləkətdir, ya 85 illik, 4-6 illik bir məmləkətdir. Tarixdə də yox imiş. Fars adında da bir millət yox idi, özləri də indi deyirlər ki, yoxdur. O xəbəri dedim dostum, əvvəldə elə o şeyin xəbərini dedim. Nədir? Xürrəmin. Xürrəm Aşura adlı ordunun ki, Təbrizdə olur, onun baş komandası ya fərmandehidir, fərmande kollu imiş.
Bu adamın xanımısı bir dəfə gedib Təbrizdə bir alverə kartı yadından çıxıbdı. İstəyiblər bu kartı görərlər, kim indi tapalar verər ona, ya bir telefon şumarə, ya bir filan. Onu belə çəkirlər, çəkəndə görürlər ki, onun 671 milyard tümən pulu var. Arvadın. Bir dənə arvad heç təxəssüsü yoxdur. Təxəssüsü nədir? Təxəssüsü əri olmaqdır. Ərinin təxəssüsü nədir? Ərinin təxəssüsü ayda 3 milyon, 5 milyon hüquq almaqdır. Amma bunun arvadının hesabında 670 milyard tümən pul var. Onu əvəzin ki, deyələ ağa, sən bu pulu hardan gətirmisən? Əvəzin ki, bunu ondan soruşalar, onu gətirdilər Təbrizə ustandar elədilər. Və Təbrizdə də bu günləri bir nəfər hər nə dəlilə və hər kimdir mühüm deyil. Getdi onu yüzlər idarə məsulun gözünün qabağında bir dana şapalaq vurdu ki, sillisi o Xürrəmin səsindən 10 qat yuxarıdır. Elə cingildədir. Və fikir edirəm ki, dondu qaldı adam. Adam məsələn əlini aça bilmədi, neynəsin. Hər halda bu indiki bəhsimizə çox da şey deyil. Bunu bir əvvəldə işarə elədim. Çox böyük bir şeydir. Biz də bu hərəkəti davam etməliyik. Biz nümayəndələri, vəzirləri vurmalıyıq. Vaqiət bu. Biz yolumuz buradan keçir. Öldürməyək. Tüfəncinə yox. Şapalaq. Vuraq gedək zindana. Çoxu budur. Onlar gərək bilərək ki, bizim haqqımız vardır və onlar əgər Azərbaycan adına gediblər məclisə, Azərbaycandan difa eləyəcəklər. Azərbaycanın əleyhinə hər kəs ağız açar, ağzından pis söz çıxar, onun dilini biz çəkib çıxartmalıyıq. Bir də ki, dedim, biz bir dana kampeyn yola salmalıyıq ki, hər bir türk bir Fars tablo, Fars adlı tablo və mücəssəməni təxrib eləməlidir, qərərləməlidir, onun üstünə rəng atmalıdır, bunu da yola salmalıyıq. Bunun əvvəldə danışdığım üçün onları qabağa çəkməyim. Pəs belə oldu, Allah gecə düşdü və bir ağacı ya bir xanımı hamilə elədi Türkə və türklər yaşayan yerə biz nə deyirik? Yurt ya ölkə deyirik. İndi Türkiyədə biri sizdən soruşsa, məmləkət nərəsi? Yəni, o il, o torpaq ki, yaşırsınız Türkiyənin içində adı ora, məsələn, il deyirlər, ustan. İranda ustan deyirlər, orada il deyirlər. Bu il, hara, nədir adı? Sənin ləhcən haradır? Yəni, rəsmiyyətə tanıyır səni. Sənə deyir ki, sənin ləhcən məndən fərqlidir. Türkü ləhcə danışırsan, türkü. Sənin məmləkətin haradır ki, mən görürüm ki, sən bu ləhcə haraya bağlıdır? Rəsmiyyətə tanır səni. Dedim, məmləkət də yəni o yer ki, onun bir sınırları var və mərziləri var və insanlar orada bir hakimiyyəti vardır və o hakimiyyətdən ötürü, hifz eləməkdən ötürü, o torpaqları hifz eləməkdən ötürü o birisi qonşuları ilə savaşa girə bilər və ölər, öldürə bilər. Türk haraya getsə, əsil yurdunu unutmazdı. Türk hara köçür, köçsün. Hara köçür, köçsün, əsli yurdunu, yəni o torpağı ki, məmləkəti hesab olur, yurdunu, oranı unutmaz, yaddan çıxartmaz. Çünki atalarının məzarı oradaydı. Məzar ərəbcə sözdür, qəbir, qəbristanlıq, məzarlıq. Çocuqluq çağı, baba ocağı, ana qucağı orada bulunurdu. Çünki niyə deyir? Deyir ki, çünki bunun çocuqluq çağı, çocuqluq yəni uşaqlığı orada geçib. Baba ocağı yəni babanın evi, babanın yaşadığı yer. Ocaq o yerdir ki, orada yandırırıq, yemək bişiririk, orada sevinci paylaşırıq. Hər şeyimiz üçün ocaq semboli paylaşmaqdır ailə içində. Az da olsa, çox da olsa, kasıb da olsaq, dövlətli də olsaq, onları bir-birimizdən paylaşırıq. Məsələn, deyək ki, nənə çox yeyir, bala az yeyir. Belə bir şey olmaz. Dədə çox yeyir, arvad yemir əsla. Belə bir şey. Əlbəttə bilirəm, dədiyə məmulən çox yedirdərlər. Bu, bilmirəm niyə belədir. Amma belədir, mütəəssifanə, yox xoşbəxtanə. Mən olduğum üçün, kişi olduğum üçün xoşbəxtanə, çünki bundan mən faydalanıram da. Burada nə deyirlər? Buna deyirlər seksist. Yəni, cinsiyyətgərə. Erkək tərəfdarı. Yox, mən erkək tərəfdarı deyiləm. Mən qızlarımı oğlumdan çox istəyirəm. Necə ki, beləsi. Ana qucağı və biz anamızın qucağında. Qucağın iki anlamı var. Bir qarnında yekəlmişik, yəni ananın qucağıdır biz 9 ay. Ondan sonra da bizi
Bu alıbdı qarnından çıxandan sonra alıbdı qarnının üstünə, qolunda saxlayıb, döşündən bizə əmizdirib və bizi yekəldibdi. Sonra da bizə də gəlmişik da əmişdirməyibdi, alıbdı belinə, bizi bağlayıbdı belinə, ya da alıbdı boynuna, da bizi işə də gedəndə bir yerdə zəmiyə gedibdi, çaya gedibdi, su gətirməyə gedibdi, paltar yumağa gedibdi, bizi də özü ilə daşıyıb. Orada bulunur. Bizim bir tamam var yoxumuz o vətəndədir. İndi məsələn mən deyək ki, məsələn 48 ildir, 49 ildir Kəlondan çıxmışam. Bəlkə bir-iki dəfə getmişəm bu zamanda, amma nə bilim. Mən vəsiyyət eləmişəm. Olar, olmaz bilmirəm, amma öləndə məni apararlar. Bir dəqiqə görüm nə oldu.